Dinin mətbuat xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, Neftçalar rayon polis şöbəsində əməkdaşlarının keçirdiyi profilaktik tədbirlər zamanı rayon sakini Sərraf Qazımovun özünə məxsus fərdi yaşayış evinin həyətində gizli şəkildə yüksək səsyayıcı qabiliyyətə malik pirotexniki məmulatların satıldığı müəyyən edilir. Həmin ünvana baxış keçirilən zaman külli miqdarda pirotexniki vasitələr aşkarlanaraq götürülür. Həyətində satırdım, pirotexniki vasitələrdir, bunları satırdım. Əməlimdən peşmanam, daha təkrar almam. Polisə gəldilər, yaxaladılar. Əməlimdən peşmanam. Faktla bağlı onun barəsində İnzibatı Xətalar Məcəlləsinin 442-ci maddəsi ilə protokol tərtib edilib və baxılması üçün rayon məhkəməsinə göndərilib.